Əziz izləyicilərimiz, Xırdalan şəhərində Abşeron City yaşayış kompleksində Heydər Əliyev parkının tam qarşısında belə bir 3 otağa düzəlmə gözəl bir mənzil çıxıb satışa, əşyalarla birlikdə satılır. Bura mənzilimizin qonaq otağıdır. Gördüyünüz bütün əşyalar, hər birisi mənzildə qalır. Nəzərinizə çatdırım, 58 kvadratdır mənzilimiz. Keçək digər otaqlarla tanış olaq. Yaşayışlı bir mənzildir. Təcili olaraq satılır. Bura isə əsas giriş qapısıdır. Nəzərinizə çatdırım. Mənzilə daxil olduqda sağda belə bir dolab yığılıb və burada hamam sanuzeli yerləşir. Birlikdədir. Solda isə mətbəx hissəsidir. Mətbəx avadanlıqları, elektronika falan, bütün hər bir şey mənzildə qalır. Nəzərinizə çatdırım. Gördüyünüz hər bir şey mənzildə qalır. Və burada uşaq yataq otağıdır. Belə gözəl uşaq yataq otağı var. Yataq dəsti falan, hər birisi qalır. Burası isə böyüklər üçün yataq otağı. Yataq dəsti, hər birisi qalır. Yataq otağından balkona çıxışı var. Kombi sistemi falan, hər bir şey çox yüksək səviyyədədir, işləyir. Hal-hazırda da bu dəqiqə qoşuludur. Mənzilimizin qiymətini açıqlayım sizə, əziz izləyicilər. Abşeron City yaşayış kompleksində 58 kvadrat 3 otağa düzəlmə belə bir mənzilin qiyməti 109 min start qiymətdir, əziz izləyicilər. 109 min start qiymət. Real alıcıya təbii ki, endirimi var. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər. Var olun, sağ olun.